son həftənin ardınca da sizi xoş gördük. Həftə ərzində baş verənlərə qısa nəzər salaq. İspanyanın Kataloniya bölgəsində keçirilən seçkilərdə qan su yerinə axdı. Nəyə görə kənd əhalisi maldarlıqla məşğul olmaqdan boyun qaçırır? Malı hara çıxardas, cəmaat nəyinə baxasın? Arpa baxa, ox baxa. İctimai nəqliyyatda təhlükəsizlik necə təmin olunur? Bakıda ölülərə yer varmı, bələdiyyə qəbristanlıqları yaradılacaqmı? Həftə ən çox Kataloniyada keçirilən qeyri-qanuni referendumdan yadda qaldı. İspaniya hökumətinin bütün səylərinə baxmayaraq bu referendum keçirildi. Polislə əhali qanlı döyüşlərdə toqquşdu və xeyli insan zərər çəkdi, xəsarət çəkdi. Kataloniya küçələri əməlli başlı qan gölünə döndü. Separatçılar referendumu baş tutmuş elan etdi və hətta bəyan etdilər ki, bir müddətdən sonra, yaxın günlərdə daha doğrusu, onlar Kataloniyanın dövlət müstəqilliyini elan edəcəklər. Avropa dövlətləri və bir sıra beynəlxalq qurumlar bu məsələni İspaniyanın daxili işi elan etdi. Azərbaycanlı politolog Elnur Soltanov isə APA AZ-a açıqlama verib və deyib ki, İspaniya hökuməti bütün mümkün vasitələrdən istifadə etdi. Konstitusiya məhkəmə qərarları ortadadır, ancaq bu qanuni tələblərə riayət olunmadı. İspaniya hökuməti də qanuni yolla bunun qarşısını aldı. Amma Avropa İttifaqının hörmətli bir ölkəsinin davranışı göstərir ki, vaxtında Azərbaycanın Dağlıq Qarabağ bölgəsində keçirilən referendumda qeyri-legal idi və Azərbaycanın atdığı bütün addımlar qanuni idi. Politolog Elxan Şahinoğlu da münasibət bildirib və deyib ki, dünya birliyini təhdid edən yeni münaqişə ocaqlarının yaranmasının qarşısını almağın yeganə yolu olaraq beynəlxalq hüququn təməl prinsipi olan dövlətlərin ərazi bütövlüyü qeyd-şərtsiz dəstəklənməlidir. Dünya birliyi xüsusən qərbin aparıcı ölkələri ikili standartlar siyasətinə son qoymalı. Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi də daxil olmaqla separatçı rejimlərə hər cür əlaqəni onların dəstəklənməsini dayandırmalıdır. Təbii ki, Xarici İşlər Nazirliyi də reaksiya verib. Azərbaycan Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Hikmət Hacıyev oktyabrın 1-də İspaniyanın Kataloniya bölgəsində keçirilən qeyri-qanuni referenduma dair deyib ki, Azərbaycan Respublikası İspaniya Krallığının beynəlxalq səviyyədə tanınmış sərhədləri daxilində ərazi bütövlüyü və suverenliyinə hörmət edir. Biz mövcud vəziyyətin İspaniyanın konstitusiyası və qanunları əsasında sülh yolu ilə həllinin tərəfdarıyıq, deyib Hikmət Hacıyev. Paytaxtımızın Dənizkənarı Milli Parkında artıq xanım polislər xidmət aparır. Onlar çevik polis alayı ilə yanaşı işləyirlər. Əslində, polis orqanlarında 3300 xanım işləyir. Onlar daxili qoşunlar, çevik polis alayı, istintak və digər sahələrdə işləyirlər. Təsəvvür eləyin ki, siz bulvarda istirahət etdiyiniz məqamda kimsə bir əsayişi pozan bir hərəkət edir və ona yaxınlaşır xanım polis. Təbii ki, xanım polisdən söz götürmək daha asandır. Xanımın sözünü də yerə salmaq olmaz. Təbii ki, unutmayın ki, polislər ilk növbədə bizim təhlükəsizliyimizi qoruyur. Bütün təhlükəsizlik tədbirlərinə baxmayaraq, Las Vegas'da baş tutan konsertdə təhlükəsizliyi təmin etmək tam mənada, heç bir mənada əslində mümkün olmadı. 64 yaşlı bir təyyarə təlimatçısıdır. Əslində, adı Steven Peddock. Konsertin keçirildiyi meydanın yanında bir otelin 32-ci mərtəbəsində gizlənib və oradan konsertə gələn şən əhval ruhiyyəli insanlara atəş açıb. Atəş nəticəsində 59 insan ölüb, 600-ə yaxını yaralanıb. Polis çaşbaş qalıb. Nə ruhi xəstəliyi ortalığa çıxıb, nə indiyə qədər hər hansı bir qanun pozuntusu olub. Həmçinin də məsələ burasındadır ki, bu Steven Peddock'un hərəkətlərinin səbəbi yoxdur. Nəyə görə bu hərəkətləri edib, nəyə görə bu qədər insanı öldürüb. Amma bir şey deyir polis ki, şerif deyir bu barədə. Joseph Lombardo bildirib ki, qatil Steven Peddock uzun illər ərzində silah toplayıb. Planlar qurub. Ən önəmlisi isə odur ki, bu barədə onun yaxınları da heç nəyə bilməyib. Yəni, qabaqcadan polisə xəbərdarlıq edə biləcək insan da
olmayıb. Buna baxmayaraq, Nevada ştatının qanunlarına görə kütləvi qətliam törədən və hər hansı bir hərəkətinin, agresiv hərəkətinin nəticəsində insanlar kütləvi şəkildə ölürlərsə, demək bu terror aktıdır əslində. Və bu məsələ Steven Peddock'un terrorçu adlandırılmaması sosial şəbəkələrdə qızğın müzakirələrə səbəb olub. Yenə ictimai nəqliyyatımız və yenə də aqressiya. Yeni Çağ az xəbər verir ki, Xəzər rayonu Zirə qəsəbəsi ilə metronun Koroğlu stansiyası arasında hərəkət edən 150 saylı xətt avtobusunda Sadiq adlı şəxs 26 yaşlı Aytən Məmmədovanı döyərək ona xəsarət yetirib. Bu cür hadisələr get-gedə artır və biz bir çox hallarda rast gəlirik belə hadisələrlə. Ya avtobus sürücüsü döyülür və yaxud da ki, avtobusda kimsə xəsarət alır, dava düşür avtobusun içində. Bəs ictimai nəqliyyatda bizim təhlükəsizliyimiz necə təmin olunur? Hər gün milyonlarla insan avtobusdan istifadə edir. Son vaxtlar avtobuslarda yaşanan insidentlərlə hər birimiz qarşılaşırıq. Burada kimin haqlı olub-olmamasını ayırd etmək isə bəzən müşkülə çevrilir. Bizi A məntəqəsindən B məntəqəsinə çatdıran avtobus aparıcılarının, yəni sürücülərin psixi vəziyyəti və sağlamlığından isə bixəbərik. Çox vaxt sürücülər sərnişinlərdən qaydalara əməl etməyi tələb etdikdə onların reaksiyası heç də bir mənalı olmur. Maraqlısı isə ondadır ki, baş verən insidentlərin çoxu kart sistemi ilə işləyən avtobuslarda olur. Paytaxtda apardığımız sorğu zamanı bəlli oldu ki, neqativ halların baş verməsi müxtəlif səbəblərdən yaranır. Sürücünün döyülməyinin səbəbkarı sürücünün xozeynidir. Ona görə ki, maşını o az bıraxır. Arasında olan interval uzun çəkir. Pasajırdadır əsas. Sürücüyə deyir burada saxla, sürücüyə deyir burada olmaz, caza yoxdur saxlanmağa. Onda da pasajir başlayır sürdüyünü vurmağa. Baxır ki, zəifdir, vurur. Qol gücdüyü, amma güc gələmir, vuramir. Şoferin döylməyinə baxdım ki, ona çox pis oldum. O vəşilik doğru deyil, vətən olur ona. Amma deyim ki, şoferlərin 70%-i məcbur eləyir ki, onlara əl qaldırır. Bir-iki dəfə də mənim özümlə də mübahisəm olub. Bağırmağı, çırmağı, köbutluğu. Ancaq bizim cəmat bu dayanacaqlara rücənmək istəmirlər də. Hamısı ondan mələ gəlir. Cəmaat istəmir də dayanacaqda düşüb minməyə, istəyirlər taksi kimi istifadə edəsinlər bu boyda avtobusu. Paytaxtdan kənara işləyən avtobuslarda problemlər daha qabarıqdır. Bəzən heç sürücülük vəsiqəsində D kateqoriyası olmayan sürücülər də var. Belə avtobusların yağın söndürmə balonu və tip çantası da qaydasında olmur. Ancaq mövcud problem aidiyyəti qurumları da ciddi addımlar atmağa vadar edib. Bakı Nəqliyyat Agentliyi daşıyıcı şirkətlərə sürücülərin işə qəbul olunmasında öz tələblərini irəli sürüb. Qurum işə götürülmədə avtobusların texniki göstəricilərində neqativ halların olduğunu etiraf edir. Ancaq yeni yaradılan sürücü təlim mərkəzi sayəsində kənarda işə qəbul olunmağa son veriləcək. Həmin mərkəz sayəsində sürücülər qiymətləndirmədən keçəndən sonra onların adı bazada peşəkarlar kimi saxlanılacaq. Hər hansı bir daşıyıcıya deyək ki, sürücü lazımdırsa, o həmin özünə ehtiyacı olan qədər sürücü ilə bağlı agentliyə müraciət edəcək və həmin müraciət əsasında ki, bir nəfər əgər bir vakant yeri varsa, biz ona 5 namizəd təqdim edəcəyik və həmin namizədlər arasında daşıyıcı seçimini apara bilər. Bakubas Məhdud Məsuliyyətli Cəmiyyəti artıq bu cür yenilikləri tədbiq edir. Cəmiyyət sürücülər üçün kurslar təşkil edib. Ən əsas məsələ isə sürücülərin həkim müayinəsindən keçməsidir. Gün ərzində dalbadal olaraq bir neçə dəfə ona sərnişin köpürlük göstərirsə, bu insanda artıq istər-istəməz müəyyən dərəcədə gərginlik əmələ gəlir. Ancaq təbii ki, bu da təbii haldır, yəni bu da qaçılmaz bir məsələdir. Ancaq buna baxmayaraq, biz yenə də daimi olaraq sürücüləri nəzərə saxlayırıq. Onların, belə deyək də, nəzarətçilər tərəfindən yoxlanışını gündəlik həyata keçirilir və eyni zamanda hər hansı bir nöqsan aşkar olursa, haqqında tədbir görülür. Avtobusda təkcə sürücüdən yüksək mədəniyyət gözləmək lazım deyil. Bu işdə sərnişinlərin də üzərində məsuliyyət düşür. Bizə isə gələcəkdə bu cür faktların azalmasını gözləmək qalır. Azvizyon Az xəbər verir ki, Gürcüstanda Axalkələk rayonunun Qumburdo kəndinin sakinləri yaxınlıqda yerləşən qəbirstanlıqda toqquşublar. Demək, erməni əhali yaxınlaşıb bu kilsəyə və burada polislərlə toqquşma baş verib. Nəyə görə baş verib? Təbii ki, siz çox yəqin ki, bundan xəbərdarsınız, yəni ən azından təxmin edirsiniz. Orada təmir işləri aparılırdı 10-cu əsrin
kilsəsidir. Ermənilər nə edir? Götürürlər öz xaçkarlarını və gəlirlər bu əraziyə. Xaçkarı təmir olunan kilsənin bir yerində birləşdirib və sonra təbii ki, müəyyən müddətdən sonra elə bir ildən sonra, iki ildən sonra desinlər ki, bu qədim Ermənistan məbədidir. Erməni məbədidir, mədəniyyət abidəsi, erməni mədəniyyət abidəsi kimi qələmə versinlər və təbii ki, sonra da iddiaları artsın. Biz bu hadisələrlə çoxdan tanışıq. Gürcüstan Daxili İşlər Nazirliyinin təhlükəsizlik işçiləri təxribatçı ermənilərin bu həmləsinin qarşısını alıb, içəri qoymağa girməyə icazə verməyiblər. İnsident elə bir vəziyyətə gəlib çatıb ki, hadisə yerinə Daxili İşlər Naziri gəlib və onu xatırlatmaq istəyirəm ki, bu ermənilərin Gürcüstana birinci həmləsi deyil, onlar Cavaxetiya ərazisinə illərdir iddia irəli sürürlər və yavaş-yavaş sərhədlərini metrə-metrə qabağa çəkirlər. Biz bu şeyləri çoxdan görmüşük, çoxdan keçmişik. Nə yaxşı ki, ermənilər aya uçmur. Bir addımlarını ora qoysalar, deyəcəklər ki, bura qədim erməni ayıdır. Və bir itlə, qızılı Rotriverlə bir Çinli xanımın münasibətlərinə baxın. Görün, bu insanla heyvan arasında anlaşma necə yüksək səviyyədədir və bu vəziyyətdə insan itini deyil, it insanı, öz yiyəsini necə qoruyur, qolluyur. Sosial şəbəkələrdə gün ərzində milyonlarla şəkillər paylaşılır. Fitness bloggerlər var, modellər var, dünya gözəlləri var və elə sıravi insanlar da sosial şəbəkələrdən çox aktiv istifadə eləyir. Bilirsiniz, indi bu dəqiqə dəbdə olan nədir? Gözəllik, arıqlıq və belə deyək də, gözə çarpan xarici görünüş. Bir xanım var Instagramda, onun 49 yaşı var. Amma şəkillərinə baxsanız, deyərsiniz ki, elə nəvələri ilə yaşıddır. Instagram istifadəçiləri Jacqueline adlı bu istifadəçini Instagramın ən gözəl nənəsi elan edib. Doğrudan da göz çəkmək mümkün deyil. Bəlkə də gözəl Jacqueline-in bu qədər gözəl və təravətli qalmasının sirlərindən biri də ondadır ki, o çox işləmir, özünü yormur. Çünki gözəlliyə axı çox vaxt həssir eləmək lazımdır, çox vaxt gedir. Amma Yaponlar buna çox fikir vermir. Əksəriyyəti çox fikir vermir və bir çox Yaponlar işləməkdən rəsmən ölürlər, sözün əsl mənasında ölürlər. Demək, 4 il bundan qabaq, 2013-cü ildə seçkilər keçirildi və bu seçkiləri televiziyanın bir jurnalisti də işıqlandırırdı, onun adı Miva Sado. Və seçkiləri işıqlandırmaq dönəmində lazım olanın artıq işləyib, 159 saat artıq işləyib, yəni ayın 28 gününü 12 saat işləyib, cəmi 2 gün dincəlib və seçkilər bitdikdən 3 gün sonra Miva Sado ölüb. Bir il araşdırma aparıb Yaponlar və bəlli olub ki, Miva Sado çox işləməkdən ölüb. Hesab olunur ki, kənddə yaşayış daha asandır hansı baxımdan? Əgər şəhərdə maaş almasan, hər hansı bir işdə işləməsən və imza atıb məvacibi və almasan, yaşamaq mümkün deyil. Amma kənd yerində südün, qatığın, peynirin, hər şeyin artıq qapıdan götürürsən. Amma bir çox hallarda da deyilir ki, kəndli artıq işləməyi yadırğıyıb və əli yatmır işə. Təbii ki, o məqamda var, amma bir çox məsələlərdə maldarlıqla, məsəl üçün, məşğul olmaq sərfəlidir. Təxminən 15 il bundan əvvələ qədər demək olar ki, hər evdə heyvandarlıqla məşğul olunurdu. Ən azı hər kəsin dövləsində 3-4 baş mal qar olardı. Necə deyərlər insanlar, xüsusən də kənd sakinləri bu sahədə daha maraqlı idilər. İndi isə vəziyyət bir az fərqlidir. Artıq çox az insan öz təsərrüfatında malqara saxlayır. Elə çəkiliş apardığımız zamanda həyətində malqara saxlayan adamı sakinlərdən soruşaraq tapdıq. Şəhərə axın çoxdur. Rahat həyat tərzi keçirmək üçün. Malı hara çıxardasın? Cəmaat nə ilə baxasın? Arpa baha, ot baha. Evdə də, ev şəraitində, qapalı şəraitində də baxa bilmirik.
Hindi heç yer dibindən mal qaram yoxdur, otlaq yeri olmadığını, məhləm balaca olduğuna görə saxlamıram. Əvvəl nə qədər idi? Əvvəl olubdu, qaynəm sağlığında qoynumuz olubdu, keçimiz olubdu, iki dənə inəyimiz olubdu. Hamı seyrəldib də, həm də cavanlar, zadlar çıxıb gedib, işləyib elirlər, evdə yaşlı adamlar, baxır. Bayaqdan məndə 3 dənə, 4 dənə camı saxlayırdım, inək saxlayırdım, indi saxlayamıram. Hazırda biz Kiçik Dəhnə kənd sakininin tövləsindəyik. Bu tövlə 10 baş malqara üçün nəzərdə tutulub və zamanında bu qədər də heyvan olub bu tövlədə. Ancaq o heyvanlardan sadəcə hal-hazırda 2 baş malqara qalıb. Təbii ki, heyvandarlıqla məşğul olmaq üçün saxlama yerinin və örüş sahələrinin olması da olduqca vacibdir. Su problemi yaşandığından çox kənd sakini malqarasını örüş sahələrinə göndərə bilmir. Çünki örüş sahələri susuzdur. Nəticədə səhərdən axşama qədər heyvanların örüş sahələrində susuz qalması mümkün olmur. Məhsul olmasa, nə ilə baxsın onu? Məcburdur birini saxsın, sonra ikisini saxsın, elə-elə azalır. Bir mala baxmaqda da bir ilə 200 litr aşağı su lazım. 200 litrdən ötər gerek mən nə iləsə gedib maşını gətirəm, nə ilə gətirəm, yoxdur. Yolun burada mən 20 metr dolum, bombur. 3000 hektara qədər pay torpaq sahəsi vardır həyət yanından başqa. Həmin ərazidə sakinlər sadəcə olaraq arpa və buğda məhsulları əkirlər. Suvarma suyunun zəif olması, olmaması demək olar ki, qismən olması səbəbli əhali yem bitkilərini, misal üçün yonca, digər ot bitkilərini əkib becərə bilmir. Buna görə də heyvanlarda ancaq deməli arpa və küləş məhsulundan heyvanlar demək olar ki, bəslənilir. Təbii ki, heyvanların ümumi sayını ancaq fərdi evlərdə saxlanılan malqara ilə hesablamaq düzgün olmazdı. Ümumi götürsək, bu sahədə artım var. Ancaq xüsusi təsərrüfatlar sayəsində. Respublikada heyvanların baş sayının bu templə artırılması həm heyvan sahibləri üçün, həm də ümumiyyətlə Respublika üçün əlverişli sayıla bilməz. Ona görə də birinci növbədə heyvandarlığın baş sayının artması yox, heyvandarlıqda məhsul istehsalının artmasına fikir verilməlidir. Ancaq camışların sayı nəzərə çarpacaq dərəcədə azalıb. Artıq camış saxlayan insanlar demək olar ki, yoxdur. Bəli, həqiqət var ki, örüş yerləri xeyli azalıb və heyvanı yemləmək çətinləşir. Amma harada ki, örüş yerləri boldur, orada dövlət sizə dəstək ola bilər. Əgər maldarlıqla məşğul olmaq istəyirsinizsə və yaxud da ki, ümumiyyətlə kənd təsərrüfatı ilə məşğul olmaq istəyirsinizsə, dövlət sizə dəstək olacaq. Bu barədə indi sizə Qadir Əbdüləzizov, İsmailı Məşğulluq Mərkəzinin əməkdaşı danışacaq. İsmailı rayon Məşğulluq Mərkəzində 16 ailədən 13 nəfərin biznes layihəsi həyata keçmiş və onlar öz aktivlərini almışdır. Belə ki, bu aktivlərdən 13 ailə kənd təsərrüfatı, bir ailə isə xidmət sahələri üzrədir. Belə ki, həmin ailələrdən 2 ailə Laz qəsəbəsindəndir, misgərlik sahəsi üzrə və arıçılıq sahəsi üzrə, 6 ailə rayonun digər Talistan, Ədrülyan, Buynuz, Qələyə, Keyvəndi kəndləri üzrə 6 ailə malqara ilə təmin olunmuşlar. Digər ailələr də tərəvəssili üzrə bir ailə, digər Pircan kəndindən bir ailə arıçılıq üzrə cəmi 13 ailə deməli, öz aktivlərini almış və fevral ayında bu sahədə işlərimiz yekunlaşdırmışdır. Çox maraqlı layihədir. Məşğulluq idarələrinə müraciət edin və onlar sizə izah eləyəcəklər. İstədiyiniz işlə məşğul olmaq üçün sizə sadəcə olaraq pul verilməyəcək, avadanlıq veriləcək, bu iş sizə öyrədiləcək, əgər miskərlikdirsə miskərliyi öyrədəcəklər və yaxud da ki, kompüter salonu açmaq istəyirsinizsə, kompüterləri verəcəklər və onlarla necə işləmək lazımdır, bunu öyrədəcəklər. Bəlkə çörək seyxi açmaq istəyirsiniz, çörək pişirməyin yollarını öyrədəcəklər, üsullarını öyrədəcəklər və avadanlığı da verəcəklər. Təbii ki, bir müddətdən sonra siz məbləği qaytaracaqsınız dövlətə. Amma əsas odur ki, bizim kiçik sahibkarlar ayağa qalxa bilsin, tənbəlləşməyin, hökmə müraciət edin aidiyyatı strukturlara. Pul qazanmaq heç vaxt asan deyil, nə bizdə, nə xaricdə, amma pul xərcləmək çox xoşdur. İstədiyin qədər hesab ödəyə bilərsən, otellərin də, getdiyin, gəzdiyin yerlərin də hesabını ödəyə bilərsən. Amma hesab ödəməyə pulun yoxdursa, demək sən başqa alternativ yola da əl ata bilərsən. Bir Çinli gedib otelə, orada qalıb, yaşayıb, istədiyi qədər görüb ki, pul çatmır. Nə eləmək lazımdır? Qaçmaq lazımdır. Qaçmaq da necə? Qapıdan qaçmaq mümkün deyil. Orada qoruma var. Pəncərədən telefon xəttləri ilə qaçıb. Baxın, görün, necə kəndirbazlıq eləyib.
Başı bəlalı Çinli təbii ki, fövqəladə halların təhlükəsizlik qüvvələrinin kömək ilə bu telefon xəttlərindən endirilib, amma heç də qurtula bilməyib. Qoruma, otelin qoruması onu yaxalayıb və hesabı da yəqin ki, alacaq. Amma məncə keçsinlər bu hesabı ona cəsarətinə görə. İnsan rəsmən həyatını təhlükəyə atıb. İqlim xeyli dəyişib. Bəlkə də əvvəllər Azərbaycana bu qədər yağış, yağıntı yağmırdı. Bəlkə deyil, dəqiq belədir, alimlərimiz bunu təsdiqləyir. Bir başlayır yağış, həftə ilə, iki həftə ilə yağır və ay normasından artıq yağır. Və bu da təbii ki, bizim yollarımızda xeyli problemlərə səbəb olur. Bakının Mehdi Abbasov küçəsində, baxın görün, rəsmən 3D, canlı 3D mənzərəsi yaranıb. Azər Avtoyol Açıq Səhmdar Cəmiyyətinin mətbuat xidməti Anar Nəcəfli isə bu hadisə ilə bağlı açıqlama verib, bildirib ki, asfalt örtüyü standartlara cavab verir. Yəni, deməsinlər ki, asfalt örtüyü çöküb, nazik olub və bu azmış kimi Anar Nəcəfov metrəni götürüb əlinə və gedib o asfalt örtüyünün qalınlığını ölçdüyü yerdə şəkilini də paylaşıb. Və 25-35 sm arasındadır asfalt örtüyünün qalınlığı normalara cavab verir. Məsələ başqa şeylədir. Kanalizasiya kollektorları köhnədir. Yarım əsr bundan əvvəl çəkilib kanalizasiya ora və kollektor təbii ki, köhnə olduğuna görə partlayıb, günlərlə, həftələrlə yağış yağıb və kanalizasiya dolub, daşıb, partlayıb orada və başlayıb yavaş-yavaş torpağı, gruntu yeməyə və asfalt da öz çəkisi altında çöküb. Bu məsələdə ən çox gözə çarpan nədir? Azər Avtoyol Açıq Səhmdar Cəmiyyətinin mətbuat xidməti çox operativ hərəkət edib, qaçıb gizlənməyib, bütün sualları cavablandırıb, hər şeyə aydınlıq gətirib və Azər Avtoyol Səhmdar Cəmiyyəti də bu məsələdən alnı açıq çıxıb. Böyük şəhərlərin böyük problemləri olur. Elə böyük qəbirsanlıqlar kimi qəbirsanlıqlar böyüyür. Təbii ki, onlar salınanda əslində harada salınır? Şəhərin kənarında adətən salınır, amma şəhər böyüyür, qəbirsanlığı alır içinə. Artıq qəbirsanlığı böyütmək mümkün deyil və yəqin ki, qəbirsanlığı şəhərdən kənarda yeni bir yerlərdə salmaq lazımdır. Köhnə qəbirsanlıqlar ümumiyyətlə biraz problemlidir. Qrunt çökür orada, axıntılar qrunt sularına qarışır, həmçinin artıq böyük bir ərazini tuturlar və orada hərəkət eləmək mümkün deyil. Şəhərin bir hissəsi qəbirsanlığa ayrılır. İndi həqiqət ondan ibarətdir ki, Bakının içində, Bakı şəhərində ölüləri bastırmağa yer yoxdur. Bu təbiətin bir qanunu var. Bir gün gələn nə vaxtsa getməlidir. Amma hər kəs həyatla vidalaşanda gəldiyi dünyadan yalnız 5 metr kəfən və bir qarış torpaq aparır. Ancaq o bir qarış torpaq ölü sahibinə heç də ucuz başa gəlmir. Bakıda yaşayanların çoxu qəbir yerlərinin məkandan asılı olaraq neçəyə satılmasından xəbərdardır. Paytaxt sakinləri ilə sorğu zamanı bəlli oldu ki, ən ucuz qəbir yeri 200, ən bahalısı isə 7000 manatdır. Gedirsən, rəhmət yer bilmirsən ki, onun hüzurun yora və sən yegəyib qəbri məsələsini həll eləyəsən, bu qəbirsanlıqda çəmbərəkən qəbirsanlığını görürsən 2000, 3000, 4000, 5000 yerlər var. Əlbəttə, bu düzgün hal deyil. Yaxşı olar ki, pulsuz olsun. Çünki kasıblar var, dolana bilməyənlər var. Əlbəttə, bu vəziyyəti yaxşı olanlar üçün o qədər təsir eləmir onlara. Bakının mərkəzindəki qəbir yerləri dolduğundan indi ölüsünü bastırmaq istəyənlər paytaxtdan kənara üst tutmaq məcburiyyətində qalırlar. Bəzən isə bir qəbirdə iki ölünün bastırıldığına da rast gəlirsən. Bəs şəriətə görə belə bir qayda varmı? Əgər atanın övlad üzərində bir vəsiyyəti və yaxud oğul vəsiyyət eləyir mənim anamın qəbrində məni dəfn edin, bu baxımdan qəbrə hörmət əlaməti olaraq qəbir açılmalıdır.
Və təbii ki, onun sümükləri, hər hansı bir dünyadan gidən sümükler atılmamaq şərti ilə həmən yerdə sümükler qalmalıdır və onun üzərinə həmən vəsiyyət edən insanın cənazəsi orada deməli, bir qəbrə qoyula bilər. Bakıda son illər oturuşmuş bir qəbir bazarı formalaşıb ki, kimlərsə buradan qazanc yeri kimi istifadə edir. Ancaq istənilən halda kiminsə qəbirsanlıqda yer alıb əvəzində qəbz aldığına rast gəlinməyib. Qəbir yerlərinin pulla satılması qanunla qadağandır. Qiymətlərdə qeyri-müəyyənlik olduğundan bəzən yerlər gizlədilir. Millət vəkili Fazil Mustafa deyir ki, dövlət bir çox kimsəsiz insanları qəbir yerləri ilə pulsuz təmin etməlidir. Hansısa bir xidmət göstərilirsə, o xidmət haqqı olaraq onun yaxınlarından o haqqın tutulması da normal qarşılanmalıdır. Amma bu cüzi miqdarda olmalıdır, reallığı əks etdirməlidir. Yoxsa böyük miqdarda 5.000-10.000 manat ödəyərək qəbir yeri almaq bu absurddur. Ona görə də bunları hesab edirəm ki, qanun qəbul olunanda bunların tənzimlənməsi məsələsinə baxılacaqdır. Yəni bizdə ölmək də pulladı. Ölən ölüb bir dəfəlik canını qurtarsa da, ölü sahibi bütün yas mərasimini yola verənə kimi min dəfə o dünyanı görüb qayıdır. Qəbristanlıqlarda yerlərin qiyməti ilə bağlı araşdırmalardan da göründüyü kimi, bir qarış torpağa verilən qiymətə avtomobil almaq, toy təşkil etmək, yaşamaq üçün yaxşı şərait qurmaq olar. Odur ki, indi heç kimi əziyyətə salmamaq üçün ölməyə də qorxuruq. Ötən həftə gözəl hadisə ilə də yadda qaldı. Nobel mükafatları verildi və həmişəki kimi ən çox səs-küyü doğuran, ən çox müzakirə olunan ədəbiyyat üzrə Nobel mükafatı oldu. Bu il onu Yaponiya mənşəli Britaniya yazıcısı Kadzuo Isiguro aldı. Adətən fikirlər ayrılır, münsiflər heyəti bir tərəddüddə olur kimə versin Nobel mükafatını, amma bu dəfə yekdilliklə Kadzuo Isiguro'ya səs veriblər və o bu mükafatı qazanıb. Onun Günün Qalığı romanı əsasında çəkilən film hətta Oscar mükafatına da təqdim olunmuşdu. Həftənin statı da elə Nobel mükafatçısı Kadzuo Isiguro'dandır. Hər yeni dövrün çağırışlarına sadəcə köhnə, bir çox hallarda ürəyimizə doğma olan qaydaları rədd edərək cavab vermək mümkündür. İndi siz görəcəksiniz fotonu. Bu foto əslində bütün həftənin mənzərəsidir, bütün həftəmizin ən gözəl fotosudur. Bəli, Lənkəranda polis vətəndaşları suya batmaqdan belə xilas edir, özü düşür suyun içinə və yardım edir əhaliyə. Bizim polisimiz belə polisdir. Və təbii ki, şərhsiz videoya baxacaqsınız, özünüz anlayacaqsınız hadisə harada baş verib. Dəhşətdir. Las Vegasdakı qətliamıdır bu, 64 yaşlı təyyarə təlimatçısının törətdiyi qətildir. 59 nəfər öldü. Həftənin mənzərəsi buydu. Biz də sizlə bu həftəlik sağollaşırıq. Gələn həftə şənbə günü 13:30-da yenə görüşə gələcəyik. Salamat qalın.